Bugün çok güzel bir gündür, alametler bir gündür. Bakı'da Azerbaycan Milli Konservatoriyası'nın yeni binası açılır. Bu münasibetle din hamızı yürekten təbrik edirəm. Artık konservatoriyanın da öz güzel binası vardır. Mənə göstərdilər. İndi əvvəlki vəziyyət necə idi? Əlbəttə ki, indiki vəziyyətlə onu müqayisə etmək mümkündür. Bu şərait ən yüksək səviyyədədir. Gözəl sinif otaqları, konser salonları, idman kompleksi də vardır. Mənə dedilər ki, burada studiyada da var. Səs yazma studiyası, muğam klubu. Yəni, bütün şərait var və əminəm ki, bundan sonra konservatoriyanın fəaliyyəti daha da uğurlu olacaq. İnşallah. Çünki daha da çox tələbə qəbul etmək üçün imkan olacaqdır. İnşallah. Burada məncə tələbələrin sayını artırmaq olar. Bəlkə də iki dəfə. Ancaq əlbəttə ki, burada seçim düzgün aparılmalıdır. Bunu da siz hamıdan yaxşı bilirsiniz. Və bütövlükdə Azərbaycanda son illərdə tikilmiş ali məktəblərin səviyyəsi bax bu cürədir. Orta məktəblərdə təmir işləri aparılır, ali məktəblər təmir olunur, tikilir və bu artıq Azərbaycan standartlarıdır. Bugün ölkəmizdə gedən quruculuq işləri bu sahəyə də öz təsirini göstərmişdir. Bizim bütün tikilən, təmir edilən ali məktəblərimiz bax gözəl səviyyədədir. Və əlbəttə ki, burada tədris prosesi də yüksək səviyyədə təşkil edilməlidir. Mən buna şübhə etmirəm. Bir halda ki, sizin kimi məşhur sənət adamları konservatoriyanın fəaliyyətinə öz dəstəyini verirsiniz. Mən əminəm ki, burada oxuyan tələbələr gələcəkdə sizin yerinizi tutacaqlar. İnşallah. Buna ehtiyac var, çünki Azərbaycan musiqi sənəti çox zəngindir. Dünya miqyasında tanınır və bizim musiqi sənətimizin əsası bizim milli musiqimizdir. Və milli musiqi Azərbaycan xalqının istedadını göstərir. Nə qədər istedadlı xalq olduğumuzu dünyaya nümayiş etdirir. Və milli ənənələrimizin qorunması üçün milli musiqimizin çox böyük yeri vardır. Milli musiqimizi də İfaçılar, sənətkarlar, bəstəkarlar yaşadılar. Ona görə mən əminəm ki, bundan sonra da bu gözəl ənənələr davam edəcək. Nəzərə alsaq ki, gənclərin milli musiqiyə çox böyük marağı vardır və ölkəmizdə keçirilən müsabiqələr, festivallar bu marağı daha da artırır. Canlı efirdə göstərilən muğam festivalları, muğam müsabiqələri cavanları da, gəncləri də bu istiqamətə sövq edir. Və bizim böyük bəstəkarlarımızın da yaradıcılığında milli musiqimizin sədaları eşidilir və böyük klassik əsərlərimiz də milli musiqi zəminində yaradılıbdır. Bizdə veteran ifaçılara da diqqət göstərilir. Bizim dahi bəstəkarlarımızın xatirəsi böyük hörmətlə qorunur. Bakıda Uzeyir Hacıbəylinin, Müslüm Ağamayevin, son illərdə Fikrət Əmirovun, Bülbülün, Qaraqarayevin abidələri ucaldılmışdır. Bu dövlətin və xalqın bizim dahi bəstəkarlarımıza, ifaçılarımızın xatirəsinə olan hörmətin əlamətidir. Və bütövlükdə Azərbaycanın musiqi həyatı çox zəngindir. Çox saylı tədbirlər keçirilir, festivallar, beynəlxalq muğam müsabiqəsi məhz Azərbaycanda keçirilir. Bunu bir də göstərir ki, muğamın vətəni Azərbaycandır. Artıq bu müsabiqədə iştirak edənlər də bunu etiraf edirlər. Çox vacibdir, çünki biz ilk növbədə çalışmalıyıq ki, bizim bu unikal sənətimiz daim yaşasın. Digər tərəfdən dünya da bunu bilsin. Çünki muğam sənəti ümumdünya musiqi sənətinin zirvəsidir.
Bakıda tikilmiş muğam evi, Azərbaycanda keçirilən muğam müsabiqələri, Qəbələ Musiqi Festivalı, digər festivallar bizim musiqi həyatımızı daha da zənginləşdirir. Və Azərbaycanı bölgənin mədəniyyət mərkəzinə də çevirir. Bugün siz deyir ki, Azərbaycan bölgənin iqtisadi mərkəzidir, siyasi mərkəzidir. Artıq bu reallıqdır və eyni zamanda humanitar sahədə, mədəniyyət sahəsində Azərbaycan öz liderlik rolunu nümayiş etdirir. Ölkəmizdə keçirilən beynəlxalq humanitar forumları, musiqi festivalları turistləri cəlb edir, diqqəti cəlb edir və bizə imkan verir ki, biz dünyada özümüzü daha da dolğun şəkildə təmsil edək. Və eyni zamanda başqa sahələrdə də bizim ifaçılarımız böyük uğurlar qazanır. Avrovision mahnı müsabiqəsində Azərbaycan ifaçıları birinci yeri tutmuşlar qısa müddət ərzində. Beynəlxalq caz festivallarında bizim ifaçılarımız ən qabaqçıl yerlərdədir. Milli musiqi ilə bağlı keçirilən müsabiqələrdə də biz ön yerlərdəyik. Bu nəyi göstərir? Onu göstərir ki, xalqımız istedadlı xalqdır. Və bizim milli musiqimiz, çox şadam ki, digər sahələrə də, klasik musiqiyə, estrada musiqisinə də müsbət təsir göstərir. Xüsusilə indiki zamanədəki dünyada qloballaşma prosesi gedir və bu proses istər-istəməz müxtəlif sahələri əhatə edir. Daha çox son zamanlar qloballaşmanın mənfi cəhətləri haqqında diskussiyalar gedir. Bu da təbiidir. Çünki bu proses istər-istəməz milli əsasları bir növ sarsıdır. Ona görə biz elə etməliyik ki, gənc nəsil milli ruhda böyüsün, vətənpərvər olsun, vətənə sadiq olsun, vətən üçün işləsin, çalışsın. Bunu etmək üçün güclü vətənpərvərlik hissi və milli ruh lazımdır. Milli ruhun da təməlində milli ənənələr, musiqi, ədəbiyyat, ana dili dayanır. Ona görə bu sahə ümumiyyətcə ölkəmizin gələcək inkişafı üçün çox önəmlidir. Və biz hamımız çalışmalıyıq ki, milli musiqimiz yaşasın, inkişaf etsin, zənginləşsin və sizin kimi ifaçılar bugün milli musiqimizi tərənnüm edirsiniz, qoruyursunuz, gənclərə də yol göstərirsiniz. Bax, televiziyada yüz minlərlə tamaşaçı muğam müsabiqələrini seyr edir. Həm gənc ifaçıların ifasını dinləyir və mənim üçün o maraqlıdır. Əlbəttə ki, eyni zamanda sizin təhliliniz maraqlıdır. Çünki o təhlildə bilmədiyimiz məqamlar üzə çıxır. Və bu bir növ bir dərs keçirilir hamımız üçün. Ona görə sizin bu sahədəki fəaliyyətiniz bir daha mən qeyd etmək istəyirəm. Sizə böyük hörmətim var. Əminəm ki, siz də bundan sonra da bax, bu gözəl şəraitdə gənclərə öz təcrübənizi çatdıracaqsınız. Bir daha sizi təbrik edirəm. Çox sağ olun. Daha sonra xalq artisti Əli Baba Məmmədov çıxış etdi. Sağ olun, bu təklif də nəzərə alınacaq. Siz düz deyirsiniz, burada istedad ön planda olmalıdır. Ona görə siz də təklif hazırlayın. Hansı yollarla biz bunu tənzimləyə bilək ki, istedadlı uşaqlar kənarda qalmasınlar. Bir də ki, indi bildiyimə görə yataqxana da var. Bəli, biz yataqxana, deməli, 70 yerlik yataqxana biz orada Y korpusunda onu hazırlayırıq. Bu saat arzı komplektləşmə gedirir. Yani, olacaq. Bəli, olacaq. Bizim fikrimiz odur ki, xarici tələbəni cəlb edək bura, ən vacib. O da yaxşı olar və eyni zamanda bölgələrdən uşaqlar da gəlib burada qala bilərlər. Və xaricdən, əlbəttə ki, tələbələri cəlb etmək də düzgün fikirdir. Çünki beləliklə daha da çox yəni, Azərbaycan bir musiqi mərkəz kimi özünü göstərəcək və əlbəttə ki, xaricdən gələnlər də burada yüksək təhsil, bilik alacaqlar. O ki, qaldı Axan müəllimin sözlərinə, əlbəttə, siz burada oturanlar və burada oturmayan bizim
Böyük sənətkarlarımız bizim milli sərvətimizsiniz. Yani bu həqiqətdir, bu sadəcə söz deyil. Doğrudan da siz milli musiqimizi yaşadırsınız, təbliğ edirsiniz. Gənclərə öz təcrübənizi çatdırırsınız. Ona görə təbiidir ki, əgər Allah eləməsin, hər hansı bir xoşa gəlməz hal baş verərsə, dövlət və ictimai qurum olan Heydər Əliyev Fondu mütləq öz sözünü deməlidir. Mehriban xanım elə insandır ki, o hər kəsə kömək etməyə hazırdır. Xüsusilə xalq üçün, vətən üçün çox böyük xidmətlər göstərmiş insanların sağlamlığı ilə bağlı bütün lazımı tədbirlər görülür və biz çox şadıq ki, müalicə də yaxşı nəticə verdi və Allah sizin hamınıza can sağlığı, uzun ömür versin. Siz lazımsınız dövlətə, xalqa, gənclərə. Əminəm ki, uzun illər bundan sonra da siz fəal işləyəcəksiniz. Müəllim kimi, ifaçı kimi, münsiflər heyətinin üzvü kimi və bu istiqamətdə daha da çox cəmiyyətdə marifləndirmə işləri aparılacaq. Buna da böyük ehtiyac var. Çünki əgər indi Azərbaycanda muğam müsabiqələri keçirilməsəydi, burada oturan laureatları heç kim tanımazdı. Bizdə daha çox estrada müğənniləri tanınır. Mən etiraz eləmirəm, tanınsın. Ancaq milli musiqimizi yaşadanlar da kənarda qalmasınlar. Onlar da ulduz olmalıdırlar. Əsl ulduz olmalıdırlar. Çünki milli sənəd budur. Mən təsadüfi demədim ki, qloballaşma gedir və sərhədlər silinir. O cümlədən mədəniyyət sahəsində, incəsənət sahəsində bir eyniləşmə prosesi gedir. Və əlbəttə ki, biz bilirik ki, kimin xeyrinədir bu proses. Ancaq hər bir dövlət, özünə hörmət edən dövlət və xalq öz milli xüsusiyyətlərini qorumalıdır. Qorumasa, onda müəyyən müddətdən sonra yəni bir xalq kimi yaşaya da bilməyəcək. Biz ən çətin illərdə öz milli musiqimizi, adətlərimizi, həyat tərzimizi qoruya bilmişik. Biz indi əsrlər boyu başqa dövlətlərin tərkibində yaşamışıq. Başqa dövlətlərin təsiri altında olmuşuq, müstəqil olmamışıq. Və mən dəfələrlə bunu demişəm, bir də demək istəyirəm. Mən tam əminəm ki, bizi bir xalq kimi qoruyan bizim mədəniyyətimiz olubdur. Əgər o da əlimizdən alınsaydı, bugün müstəqilliyimiz də olmayacaqdı. Bir xalq kimi də biz qalmayacaqdı. Assimilyasiya uğraya bilər. Mədəniyyət, ana dili, musiqi, poeziya, bunlar bizi qorudu. Yəni, əgər müstəqil olmadığımız bir dövrdə bunu qorumuşuqsa, müstəqillik dövründə necə biz bunu itirə bilərik? Amma belə təhlükə var, əlbəttə ki, var. Hər bir ölkə üçün, o qədər də böyük olmayan ölkələr üçün xüsusilə belə bir təhlükə var. Və bu təhlükədən özümüzü qorumaq üçün milli dəyərlər, mənəvi dəyərlər möhkəm olmalıdır. Mənəvi dəyərlərin də tərkib hissəsi olan bizim milli musiqimizdir. Ona görə bu həm öz biz keçmişimizə hörmətlə yanaşmalıyıq və eyni zamanda gələcəyə baxaraq bax, bu müsbət meyilləri cəmiyyətdə gücləndirməliyik ki, Azərbaycan dəyərləri sarsılmasın, əriməsin, bizim həyat tərzimiz daim ənənəvi olsun və milli musiqimiz yaşasın. Bəzi ölkələrdə artıq mən də görürəm ki, bu proseslər mənfi istiqamətdə gedir. Yəni, bəzi ölkələrdə milli musiqi anlayışı artıq yoxdur. Yəni, belə ümumi belə musiqi, ya klassik, ya estrada musiqi bütün deməli, efiri zəbd edir. Yəni, milli musiqi sadəcə olaraq folklor kimi, yəni egzotika kimi haradasa qalıbdır, müxtəlif festivallarda nümayiş etdirilir. Amma cəmiyyətdə milli musiqi anlayışı yoxdur. Biz indi bilirik, indi dünyada gedən prosesləri, ölkələrdə gedən işləri bilirik. Amma bizim üstünlüyümüz ondadır ki, bizim musiqi mədəniyyətimizin böyük hissəsi milli musiqidir.
Elə də olmalıdır və milli musiqimizin ümumi musiqi mədəniyyətimizdə faiz dərəcəsini biz qaldırmalıyıq. Azalmamalıdır, qalxmalıdır. Belə olan halda biz öz yolumuzu da qoruyacağıq, ənənələrimizi də yaşadacağıq və gənclər də milli ruhda yaşayacaqlar, çalışacaqlar, gələcəkdə müstəqillik yolu ilə Azərbaycan daima gedəcəkdir.